Müsavat Partiyası deputatlığa namizədlərin seçicilər ilə seçki qabağı görüşlərinə hakimiyyət tərəfindən maneələrin olduğunu bildirib. Bu barədə Arif Acılı məlumat yayıb. O deyib ki, hakimiyyət yetkililəri islahatlardan danışsalar da köhnə adətlərindən əl çəkə bilmirlər. Hər yerdə izləmişik görüşlərə gələnlərə ciddi maneəçilik törədilib. Biləsivar və Cəlilabad rayonunda bütün yeməkxanalar bağlandı. Hazır yeməklər birdən yoxa çıxdı, aşbazlar qəfil xəstələndi. Amma nəinki bir partiya rəhbərinə, deputatlığa namizədlərə əslində hər hansı vətəndaşa adi xidmət göstərməyi qadağan etmək cahillikdir, feodal təfəkkürdür deyə Arif Acılı deyib. Arif Acılı bütün bunlara baxmayaraq müsavat rəhbərliyi və deputatlığa namizədlərin seçicilərlə görüş keçirə bildiyini deyib. Azərbaycanda 2020-ci il fevralın 9-una təyin edilmiş növbədən kənar parlament seçkilərində iştirak etmək üçün 2431 nəfər müraciət edib. Mərkəzi Seçki Komissiyasının saytının yaydığı məlumata görə, deputatlığa namizədliyi qeydə alınmış 1637 nəfərdən indiyə qədər 257 nəfəri deputatlığa namizədliyini geri götürüb. Hazırda namizədlərin sayı 1380 nəfərdir. Türkiyədə baş verən zəlzələ ilə əlaqədar yardım göstərilməsi və texniki problemlərin həlli üçün Azərbaycan rəsmiləri Türkiyədən olan həmkarları ilə danışıqlar aparır. Nazirlər Kabinetinə verilən məlumata görə məsləhətləşmələr müxtəlif səviyyələrdə həm Türkiyənin Azərbaycandakı səfirliyi vasitəsilə, həm də birbaşa aparılır. Qeyd edək ki, ötən gün Türkiyənin Elazığ rayonunun Sivirci əyalətində 6,8 bal gücündə zəlzələ baş verib. Təbii fəlakət nəticəsində 22 nəfər həlak olub, 1031 nəfər isə yaralanıb. Thank you.
Çində yeni növ Quan virus infeksiyası nəticəsində ölənlərin sayı 56 nəfərə çatıb, Hubei əyalətində daha 13 nəfər ölüb. Bu xəstəliyə yoluxanların sayı isə 232 nəfər artaraq 1975 nəfərə çatıb. Bu barədə xəbəri Global Times yayıb. Xəstəlik daşıyıcılarından 324 nəfərin vəziyyətinin ağır olduğu deyilir. 54 nəfərin öldüyü, 1743 nəfərin isə virusa yoluxduğu deyilib. Hazırda Çində ümumilikdə 500-ə yaxın Azərbaycanlı tələbə təhsil alır, onların 7-si virusun yayıldığı bölgədədir. Təhsil Nazirliyi və Xarici İşlər Nazirliyi Çindəki Azərbaycan səfirliyi ilə əlaqə saxlayıb. Məlumata görə, hazırda 50-yə yaxın ölkə vətəndaşlarını Çindən çıxarmaq üçün müraciət edib. Yanvarın 27-sində Avropa Şurası Parlament Assambleyasının qış sessiyasının ilk iclasında bu struktura yeni prezident seçilib. Belçikalı senator Hendrik Dams alternativsiz əsasda AŞPA-nın yeni rəhbəri olub. Bu barədə Turan məlumat yayıb. Hendrik Dams 2007-ci ildən Belçikanın AŞPA-dakı nümayəndə heyətinin rəhbəridir və Avropa naminə Liberallar və Demokratlar Alyansı qrupunun üzvüdür. Bundan əlavə Dams hüquq məsələləri və insan hüquqları, siyasi məsələlər və demokratiya və AŞPA İnstitusional Məsələlər Komitəsinin üzvüdür. Ermənistan baş naziri Nikol Paşinyan bugün Qafanda keçirdiyi mətbuat konfransında Qarabağ nizamlanmasına dair keçmiş prezident Serj Sarkisyanın ona qoyub getdiyi irsən danışıb. Məlumata görə, bu yaxınlarda mətbuatda Serj Sarkisyanın dövründə aparılan danışıqlar zamanı masa üzərində olan sənəddən bir hissə dərc edilib. Əvvəlki hakimiyyətdən bu barədə hər hansı təqsib gəlmədi. Ona görə də deyə bilərik ki, doğrudan da bizə belə bir irs qoyulub, deyə Nikol Paşinyan bildirib. Onun sözlərinə görə məqsədi Qarabağ münaqişəsinin hər tərəfli nizamlanmasından ibarət olan bu sənədə əsasən Azərbaycana 7 rayon Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Kəlbəcər və Laçın geri qaytarılmalıdır. Bir şərtlə ki, Ermənistanla Dağlıq Qarabağ arasında dəhliz olsun. Sənəddə qeyd edilib ki, tərəflərin razılığı ilə Dağlıq Qarabağın yekun statusu ATƏT və BMT-nin eqidası altında referendumda müəyyən edilməlidir. Bu referendumun nəticələri hüquqi qüvvəyə malik olmalıdır və beynəlxalq prinsiplərə uyğun gəlməlidir. Madrid prinsiplərinə əsasən Azərbaycanın işğal olunmuş ərazilərinin mərhələli şəkildə azad olunması, habelə ərazilərə köçürülən ermənilərin 5 rayonu tərk etməsi gərəklidir. Azərbaycanın mülki hakimiyyəti həmin ərazilərə beynəlxalq sülh məramlı qüvvələrin yerləşdirilməsinin ardınca daxil olmalı və orada olan silahlı qüvvələr çıxarılmalıdır. Sülh məramlı qüvvələr keçmiş Qarabağ Muxtar vilayətinin inzibati sərhədləri boyu yerləşdirilməlidir. Kəlbəcər və Laçın istiqamətlərindən başqa Kəlbəcər rayonu keçid dövrü üçün ATƏT-in monitoringi altında olmalıdır. Yuxarıda göstərilən bu tədbirlərə paralel olaraq Dağlıq Qarabağ onun gündəlik həyat fəaliyyətini təmin edən müvəqqəti aralıq statusuna malik olmalıdır. Bu, hazırda danışıqlar masası üzərində olan həmin irsdir, deyə Nikol Paşinyan bildirib.